Hörmətli mənim Facebook'da olan dostlarım, bildiğiniz kimi iki gün bundan öncə mən sizə müraciət etdim və sizin suallara video vasitəsilə cavab verməyə hazır olduğumu qeyd etdim və sizdən mənə sizin narahat edən sualları göndərməyinizi xahiş etdim. Siz çox aktiv şəkildə mənə 100-dən çox suallar göndərmişsiniz. Mən bu sualları qruplaşdırmışam. 15-16 sual şəklində işləmişəm, hazırlamışam və o 15-16 suala cavab vermək niyyətindəyəm. Və bu cavablar çox ehtimal ki, hissə-hissə olacaq. Çünki verdiyi sualların həcmi çox-çox həddən artıq böyükdür. Mən istəsəm də onlara çox qısa, konkret cavab verə bilmənəm. Çünki müəyyən izah tələb olunur. Birinci sual bu şəkildədir. Böhrandan çıxış yolları barədə danışın. Yaxın 6 ayda Azərbaycanı nələr gözləyir? Azərbaycanda işsizlər ordusu yaranıb. Xalq bilmir nə etsin. Müxalifətdən kimə bel bağlamaq olar? Sözün düzü bu çox belə ağır bir sualdır. Cavab vermək də bu suala cavab vermək də o qədər də asan məsələ deyil. Ancaq sözsüz çalışıb özüm bildiyim kimi mən sizə bu sualın cavabını təqdim etmək istəyirəm. Bildiyiniz kimi Azərbaycanda insanların yaşayışı, iqtisadiyyat, büdcə birbaşa neftin eksportu, neftin qiyməti və neftdən gələn pulun üzərində qurulubdur. Yəni, 70% yaşayış səviyyəsi, hətta mən deyərdim 80%-ə yaxın. Yaşayış birbaşa təbii sərvət neftə bağlanıb. Bu, sözsüz, belə bir bağlılıq çox təhlükəli bağlılıqdır. Çünki neftin qiymətinin düşməsi, istehsalının, yəni miqdarının azalması birbaşa insanların həyatının pisləşməsinə gətirib çıxardır və ondan xilas olmaq o qədər də asan məsələ deyil. Çünki xilas olmaq bir variant qalmır. Çünki bütün hər şey bağlanıbdır neftə. Siz bildiyiniz kimi mən 22 ildir, biriniz daha 22 il bundan öncə çox qətiyyətlə qeyd eləmişəm ki, neftdən asılılıq bu Azərbaycanı fəlakətə gətirib çıxaracaq. Azərbaycan neftdən asılılığı gərək məsələn maksimum 10%-ə yendirə. Azərbaycanın neftdən asılı vəziyyətdə saxlayıb Azərbaycanın o biri istehsal sahələrini inkişaf etdirməmək sözün əsl mənasında həm işgüzarlığı azaldır insanlarda, həm belə deyək ki, ağlını işlədib pul qazanmaq xarakterinə zərbə vurur, mənəviyyətinə zərbə vurur, əxlaqına zərbə vurur, hər şeyə zərbə vurur. Ona görə də bir daha dünyanın belə xəritəsinə baxsanız, görərsiniz ki, neftdən ən azı asılı olan ölkələr və ən çox inkişaf etmiş ölkələrdir.
Elbette bunların içerisinde müəyyən dərəcədə qanun qaydadan çıxmış ölkələr də var. Məsələn, Şimali Koreya. Nefti yoxdur, amma həyat da yoxdur. Çünki demokratiya yoxdur. Çünki insanlar azaddır. Sadəcə olaraq elə bil ki, Şimali Koreya boyda bir ölkədə cəmaat hamısı həbsxanada yaşayır. Ona görə bu 6 ay müddətində Azərbaycanda vəziyyətin necə dəyişməsi birbaşa yenə neftdən asılıdır. Çünki bu 6 ay müddətində orada nefti əvəz edə biləcək nəsə yaratmaq mümkün deyil. 6 ay müddətində yox. Heç 6 il müddətində də bu işi görmək mümkün deyil. Yəni bu işi görməyə başlamaq lazımdır 1994, 95, 96-cı illərdən. Amma bu işə başlanmadı. Bu işə başlamaq lazımdır ki, neftin artıq çay kimi axdığı 2002, 2003, 2004, 2005-ci illərdən. Təəssüf, yenə heç bir addım atılmadı bu istiqamətdə. Ona görə birbaşa asılıdır bu neftdən indi bu 6 ay müddətində. 6 ay müddətində neftin qiymətinin qalxmaq şansı yoxdur. Yəni neftin qiyməti dəyişəcək, dəyişə bilər. Neftin qiyməti məsələn belə deyək, 20 dollardan 45 dollara qədər dəyişə bilər. Əlbəttə Azərbaycan üçün yaxşı olardı olsun 40-45 dollar. Nə qədər 5 dollar da yuxarı olsa bir barelinin qiyməti Azərbaycan büdcəsi, Azərbaycan hökuməti üçün, Azərbaycan cəmaat üçün daha çox xeyirlidir, nəinki aşağı olması. Ancaq istənilən variantda, Azərbaycanda həyat səviyyəsi hesablanıbdır, 100-100 neftin barelinin, bir barelinin 100-120 dollar olmasına. Yəni, Azərbaycanda, məsələn, deyək ki, 2014-cü ildə yaşamaq üçün, o səviyyədə yaşamaq üçün. Gərək neftin qiyməti olan 100-120 dollar bir barelə. Ona görə də istər olsun 45 dollar, istər olsun 45 dollar olsa da belə, deməli Azərbaycanda həyat səviyyəsi 2014-cü ilə müqayisədə haradasa 2-2 yarım dəfə aşağı düşəcək. Onun qarşısını almaq mümkün deyil. Bax, bu 6 ayda bunlar baş verəcək. İndi 6 ayda bu kəskin sürətdə belə həyat səviyyəsi aşağı düşməyəcək. Nəyə görə? Ona görə ki, bu illər ərzində, müəyyən bir illər ərzində, son 10 ildə belə deyək, Azərbaycan müəyyən bir neftin ixracına görə müəyyən bir valyuta rezervinə malikdir. Baxmayaraq ki, həmin bu 10 il ərzində o neftin valyuta rezervi indiki rezervdən 2 dəfə çox ola bilərdi. Əgər hökumət bu neftdən gələn pulları bu şəkildə, bu 10 il müddətində darmadağın etməsəydi. Sözün əsl mənasında hökumət bu neftdən gələn pullara birisiz elə bir düşmən, o düşmənçilik kimi mövqe tutdu. Yəni, məsələn, çox belə lazımsız o Avropa oyunlarına dəhşətli dərəcədə artıq pul xərclədi. O Avropa Eurovidini deyilən konsert müsabiqəsinə həddən artıq çox pul xərclədi. Yəni milyardlarla binalar tikdi, stadionlar tikdi və s. və s. İndi onların hamısı qalıb əksinə heç birisi bir qəpik də xeyir vermir. Əksinə onları saxlamaq üçün böyük pul tələb olunur. Heç nədən ildə 6 milyard dollarlıq inşaat işləri aparıldı. O
gençleşme lazım olmayan inşaat işleri. Yani 6 milyar dolara sərf edib o başı şəhərində o cür tikilmiş evlər vəsait əslində o xalqa bir xidmət edən məsələ deyil. Nə üçün o pullar xərcləndi? Məsələn, onların əvəzinə siz görün nə qədər sənaye kənd təsərrüfat obyektləri tikib istehsalı artırmaq olardı. İndi həmin o istehsalın hesabına neftin qiymətinin aşağı düşməsinin elə bir böyük əhəmiyyəti olmaz. Təəssüf ki, bu işlərin hamısı heç biri görülmədi. Bu işlərin heç biri görülmədi nə üçün? Ona görə ki, həmin bu inşaatdır, həmin bu məhsul özümüzdə istehsal etmək əvəzinə gedib xaricdən alıb gətirmək, bunların hamısı korrupsiya və rüşvət üçün ən gözəl şərait yaradan obyektlərdir. Yəni, həmin bu inşaata, məsələn, bu illər ərzində, məsələn, tutaq ki, 25 milyard dollar pul xərclənirsə, ya 30 milyard dollar. Deməli, onun 1 milyard dollarından artığı, ya 9, ya 1 milyard, 10 milyard dollara yaxını, 10 milyon milyard dollara yaxın. Korrupsiya yolu ilə gedib ciblərə. Uğurlanıb başqa sözlə. Ona görə bilirsiniz, yəni öz mənfəətləri xatirinə bu hökumət bu 10 il müddətində bu gələn pulları, bu neftdən gələn pulları bu belə talan-taraş etməsi ilə indiki o valyuta ehtiyatlarının sayını, ehtiyatının miqdarını hərdən artıq aşağı salıbdır. Və bu 6 ay müddətində sözsüz o valyuta ehtiyatları imkan verir ki, qismən ölkədə məsələn ərzaq mallarının qiymətini müəyyən bir səviyyədə saxlaya bilsin. Yəni indiki səviyyədə belə deyək. İndi bir qalxıb 40%, 50% vəsait. Amma dayanın. İndiki səviyyədə saxlaya bilməsə də, yəni bahalaşma daha çox da intensiv və böyük sürətlə getməyəcək. Həmin o ehtiyatların hesabına. Amma məsələ ondadır ki, bu ehtiyatlar ki, gəlib tükənir, ehtiyatlar gəlib tükənəndə həmin o qiymətlər avtomatik 10, 15, 20, 50, 100 dəfələrlə yuxarı qalxır. Yəni, pul tamamilə devalvasiya olur, məhv olur. İqtisadiyyat demək olar ki, sıfıra yenir. Bax, o valyuta, ehtiyat valyutanın aşağı düşməsi də bu belə bir təhlükə ilə Azərbaycanın çox yaxın müddətdə üzləşməsi ilə nəticələnəcək. Və bunu, mənim fikrimcə bunu gərək hökumət dərindən anlaya. Bilirsiniz, bunu dərindən anlaya və tədbir görə, real tədbir görə. Real tədbir deyəndə nədir real tədbir? Birinci növbədə korrupsiya, rüşvət gərək nöqtə qoyla. Bu gərək 5 ay bundan qabaq ona nöqtə qoymaq lazımdır. Amma yox. Belə bir hadisə baş verir. Korrupsiya, rüşvət necə gedirdi? Elə də gedir. Əvvəl əsasən korrupsiya, rüşvətdə pulu manatla da alırdılar. İndi manatla alan yoxdur. Bunların hamısı çevrilib valyutaya. Ya euro, ya da ki dollarla alınırdı. Rüşvətlər, korrupsiya. Belə bir bu əsas tədbirlərdən biridir. Bu belə bir işi görməməklə Azərbaycanda nəyə nail olmaq olar? Yenə əvvəlki qaydasında cəmaatdan pul soyulur olmaz belə. Dayanmaq lazımdır. Bu çox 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 təhlükəlidir. O bundan başqa
İndi değiller manapole gerek ne bileyim olmuyor, rekabet gerek olmuyor vesaire vesaire. Eyni şeyler hem hükümet deyir, hem de muhalefet deyir. Yani indi bu muhalefetten bazıları deyir ki, ben hazır məsuliyyəti, bütün məsuliyyəti üzerime götürürüm. Azerbaycan'ı bu böhranlı vəziyyətdən çıxardım. Ya o birisi hansısa böhrandan çıxış yol xəritəsi düzəldir. Və orada dedikleri yazdıqları nədən ibarət? Monopoliyanın qarşısını almaq, azad rəqabəti təmin eləmək, sonra demokratik seçkilər keçirmək, o demokratik seçkilər keçirmək ən axırdadır, əvvəldən deyil. Vəsər vəsər, belə bir təşrifə gəlsinlər. Bu həmin şeyləri eynən, mən bilmirəm, müxalifət də olan liderlər belə hesab edir ki, bunlar böhrandan çıxmaq yollarını göstərdilər və daha vəzifələri bitdi. Hökumət gərək bu işləri eləyə. Güya ki, hökumət başqa şey deyir. Hökumət də eyni şey deyir də. Hökumət də eyni şeyləri deyir. Bak, müxalifət dediyi böhrandan çıxış xəritəsini hökumət də deyir. Deyir ki, monopoliya gərək ləğv oluna, azad rəqabət bərpa olunmalıdır. Kiçik biznes, orta biznes şərait yaradılmalıdır, azadlıq olmalıdır. Bu həmin şeyləri hökumət də deyir. Bu gülünç, gülünçdür. Onları demək bir şey deyil ki, monopoliya olmamalıdır. Bu təzə kəşf olunmuyor ki. Monopoliyanın olmaması barəsində 100 il bundan qabaq qərar qəbul olunub. 100 il bundan qabaq deyib ki, monopoliyanın olması və rəqabət onlar bir-birindən bağlı elementlərdir. 300 il bundan öncə, 300 il bundan öncə qeyd olunub ki, rəqabət olmayan yerdə inkişaf ola bilməz. 300 il bundan qabaq deyilir. 100 il bundan qabaq konkret, yəni ki, Rockefeller bütün neft sektorunu öz əlinə keçəndə və özünün istədiyini dövlətə, camaata diktə eləyəndə, yəni ki, bu neftin hamısı mənimdir, istərəm bu qiymətə sataram, istərəm bu qiymətə sataram, belə bir hərəkətlərə yol verəndə həmin o monopoliyanın əleyhinə qanun qəbul olundu, monopoliya ola bilməz. Və nəticə itibariyle Rockefeller'in bütün o neft gigantı parçalandı. 4-5 kampanya parçalandı. Həmin o monopoliya qarşı mübarizə qanunun əsasında Microsoft, Bill Gates'in Microsoft'da bu yaxınlarda bir 10 il bundan qabaq o da parçalandırıldı. Yəni ki, bu monopoliyanı aradan götürmək lazımdır demək o təşvik deyil. O çoxdan deyilmiş şeydir. O monopoliyanı necə götürmək lazımdır? Bax, onu demək lazımdır. Onu demək lazımdır. Onu nə hökumət deyir, nə də ki müxalifət deyir. Bilmir. Ola bilər hökumət biraz bilir. Çünki onlar işin içərisindədir. Müxalifət ümumiyyətlə bilmir. Elə sözlü deyil. Monopoliyanı gərək aradan götürmək lazımdır. Biri hələ indiyə qədər demir ki, bu monopoliyanı nətər aradan götürmək lazımdır. Yaxud da korrupsiya olmamalıdır. Hələ bir dənə mən şəxsən eşitməmişəm ki, bu korrupsiyanın qarşısını almaq nətər istəyirlər. Necə? Yəni, nə hökumətdən, nə də ki müxalifətdən. Ona görə də, bilirsiniz, hansı tədbirləri demək asandır. O tədbirləri deyib yerinə yetirmək çətindir. Hansı yollardan istifadə edirsən, bax, orada əsas tələb olunur ağır. Yoxsa monopoliya olmamalıdır deməklə
Hiç neye nail olmaz ki, gerek monopoli real olmuyor. Gerek rekabet real azad olur. Gerek küçük biznes, orta biznes real işleme şansına malik olur. Bu iş, bunları görmek çetindir. Yoksa onları sadalamak hiç nedir? Onu 100-300 yıl bundan qabaq, bizden qabaq sadalayıblar. O kutarıb gedir. Tamamıyla kutarıb gedir. İndi ona göre de, benim için çok çetindir demek ki bu. Müxalifətdən, məsələn, kim bu işi görə bilər? Bilirsiniz, məsələ ondadır ki, problemi nə qədər insan dərindən başa düşürsə, nə qədər dərindən başa düşürsə, o problemin həllində daha çox ehtiyatlı olur. Və o problemin həlli üçün belə deyək ki, şuar tipli işlər görəcəyini deməyə çəkinir. Bu işi görmür. Çünki dərindən bilir. Amma ki, dərindən ki, problemin mahiyyətini, həlli yolunu bilmirsənsə, onda həmişə deyirsən ki, mən həll edəcəyim bu məsələni. Ona görə məsələn, mən məsələn, deyə bilmənəm ki, mən gələcəm, yaxud da mən bu məsələləri o dəqiqə həll edəcəm. Bu mümkün deyil, bu illüzyonist deyiləm ki, mən bir dənə götürəm o parlayan taxta və onun belə hərəkəti ilə iqtisadiyyatı dəyişdirəm. Əlbəttə bu mümkün deyil. Orada ancaq o başqa məsələ ki, bəli, mən bu tədbirlərin həyata keçirilməsi yollarını bilirəm. Daha doğrusu bilirəm demək o da biraz böyük çıxır. Daha doğrusu belə deyək ki, hər halda o istiqamətdə iş görməyin yollarını bilirəm. Və hər halda qətiyyətin kifayət edir ki, mən bu işi görəm və gördürəm. Bəli, belə bir imkan var, məndə imkan var. Ona görə mənim üçün çox çətindir. İndi bu müxalifətdə kiməsə üstünlük verəm, ya üstünlük verməyəm, kiminsə barəsində deyəm ki, bu bacarar ki, bu bacarmaz. Çox çətindir. Ancaq hər ehtimala qarşı İstənilən variantda, bugün həm istər müxalifət olsun, istər hökumət olsun, dərindən anlamalıdır ki, sözün əsl mənasında Azərbaycan xalqının vəziyyəti çox kəskin sürətdə ağırlaşa bilər və onun qarşısını almaq üçün gərək hökmən tədbirlər görə və bu tədbirlər də nədən ibarət olduğunu təqribən mən belə qlobal şəkildə sizə söylədim. Bu birinci suala cavab.